Elm və Təhsil Naziri müəllimlərlə bağlı bir ilginc təklif irəli sürdü. Təklifə görə attestasiyadan yüksək balla keçmiş müəllimlər könüllü şəkildə dərs saatların yerini yitirəndən sonra məktəbdə qalıb tam iş günü işləməlidirlər və daha yüksək əmək haqqı əldə etməlidirlər. Bu, cəmiyyətdə böyük səs-küyə və müzakirəyə səbəb olubdur. Cəmiyyətdə birmənalı qarşılanmır bu cür təkliflər. Ona görə ki, millətin gələcəyidir müəllimlər. Vətəndaşı yetişdirən müəllimlərlə anadır. Mən hər zaman bunu söyləyirəm. Hər bir vətəndaşı döyüb düzəldən, onun memarı, onun dəmirçisi müəllimlərlə analardır. Və əlbəttə ki, müəllimlərlə bağlı verilən hər bir qərar cəmiyyətin gələcəyi, xalqın, millətin gələcəyi düşünən hər kəsi narahat edir. İndi cəmiyyətdə bu cür bir fikir formalaşıbdır ki, bu təkliflə repetitorluğa qarşı mübarizə aparılır. Mən anlamıram, bu repetitorluq fəaliyyəti ilə məşğul olan müəllimlərə qarşı planlaşdırılan bu hərəkətlər nə deməkdir? Niyə repetitorluq fəaliyyəti pis qarşılanır? Sovet İttifaqında da vardı bu. Valideynlə müəllim arasında bir anlaşma olur və məktəbdə də canın qoyan müəllim dərs saatlarından sonra yenə də bizim millətin balaları ilə məşğul olurlar. Elmi tədris edirlər. Çalışırlar ki, nəticə alsın, valideyn də, vətən də, millət də, müəllim də bu uşaqdan nəticə alsın. Bunun nəyi pisdir ki? Yox, uşaqlar repetitorların yanına getməsin, çünki müəllim oradan 5 qəpik, 3 qəpik pul qazanır. Pulu nəyə xatir qazanır? Bizim övladlarımıza gələcək təmin edir. Vətənimizin gələcəyi təmin edir. Müəllim, ana və hərbiçilər, hər zaman mən bu sözü söyləmişəm, ən yüksək səviyyədə yaşamalıdırlar. Onların yaşadığı evlər, mənzillər, mindikləri avtomobillər hamıdan fərqlənməlidir. Çünki söylədiyim kimi, ana ilə müəllim vətəndaş düzəldir, vətəndaş yetişdirir, alim, mühəndis yetişdirir. Hərbiçi isə bizim namusumuzu qoruyur. Ona görə onlar ən yüksək səviyyədə yaşamalıdırlar. Bırakın bu repetitor müəllimlərə qarşı səlib yürüyüşü. Bu doğru deyil. Onlar bizim balalarımıza, nəvələrimizə, gənc nəslinə nə öyrədirlər? Elm öyrədirlər. Niyə məşğul olmasınlar? Valideynlə müəllim əgər qarşılıqlı anlaşmaya gəliblərsə, niyə məşğul olmasın? Niyə Elm və Təhsil Naziri düşünməsin ki, məktəblə repetitorluq institutunun arasında rəqabət olsun? Gəlin bunu inslaşdıraq, ləğv etmək, kökündən baltalamaq yox. Gəlin məktəblə repetitorluq institutunun arasında bir rəqabət yaradaq. İnslaşdıraq onu, qanuniləşdirək, mübarizə aparmayaq.